Siz ne demeksiniz? Siz demeli, Cənab Prezident təhləmək istəyirsiniz. Hamınızı aramız mühitiyə beşləyirsiniz. Yəni, hamısını açsam tökəm harada nə deyirdiniz bizə? Xoşunuza gəlir Şahif Sacıyevi danışdırasınız. Tanıb ölmüşsünüz, sağınız. Bu Prezidentə qarşı bu qədər xəyanət edirsiniz. Hamınız nazirlərdən tutmuş, icra başçılardan tutmuş, hüquq mühafizə orqanlarından müəyyən şərəfsiz insanlar var, onlardan tutmuş. Hamısı Cənab Prezidentə qarşı, Mehriban xanıma qarşı əks təbliğatla məşğuldurlar. Niyə? Və harda qırılıbsın? Sənin 700 milyon hardadır? Bu qədər maaş alırsınız, bu qədər variniz, dövlətiniz var, bu qədər var dövlətləriniz açılanır. Nəyin hesabına qazanmışsınız? Hə, burnunuzdan gələcək yersiniz. Siz Heydər Əliyev rəhmətinin çörəyini yersiniz. Neçələrdə İlham Əliyevin çörəyini yersiniz. Yalandan büzülə-büzülə, əzilə-əzilə, qırıla-qırıla yaltaqlara girirsiniz. Amma çıxanda əcdahıya dönürsünüz, bir iş görmürsünüz. Gördük də sizin Siyahış Novruzunuzu da gördük. Sizin idarə heyətiniz, siyasi şuranızı, Abil Məhərrəm. Niyə Abil Məhərrəm olur, Cənab Əl-Əhmədov partiya sarayını xaric eləmişsən? Niyə ona himayədarlıq edirsən? Nəyə görə? Sağ pul verir ona görə. Niyə? Siz kimsiniz? Nə iş görürsünüz? Nə xidmətləriniz var? Ona görə də bir səbətlərdir. Heç kim düşünməsin ki, Azərbaycan Respublikasının prezidentini onlar təhlil edəcəklər. Bizim partiyamızın 120 min üzvü var. 110 min idi, 10 min də artıqdır. 120 min üzvü prezidentin belə də canını qoyan insanlardır. Ona görə də sizə imkan verməyəcək. Siz düşünsünüz ortaya, sizin milyardınız var, biz acıq. Bir dəyinin dırnağını kəsəsən, bir manat nə mərtubata kömək eləyərlər, nə bilib başqa adamlara kömək eləyərlər ki, bunlar da, bu insanlar da bu dövlətin müdafiə edir, gəlin bunlara kömək eləyərlər. Amma Hafiz bəy, köməkdən danışdınız, elə biz az öncə söhbətimizə məhz karantin dönəmində başladıq. Bilirsiniz ki, karantin dönəmində bir çox iş yerləri bağlandı, yəni günəmiz çalışanlar, yəni əhalinin dediyiniz kimi, yəni harınlamış, dövlət malını, xalqın malını talanmayanlar, hal-hazırda vəziyyəti, özü də dediniz ki, görüşürsünüz, insanlarla görüşürsünüz, onların vəziyyətini siz yaxşı bilirsiniz. Bu adamlar dövlətin qayğısına qalmırlar, özlərinin cibləri... Çıxış yolu nədir? Hafiz müəllim. Bunların şoförlərinin gedin billalarına baxın. Məsələn, Ziyan Məmmədovun bu, nə deyirsiniz siz bu, Sumqayıta gedən yolun bu tərəfindəki pasiyolkada onu qaranlaşdırdı. Saray. Bu tərəfdədir, mən deyim, birə qədər əslindədir. Oradakına baxın. Siz təsəvvür edin, bunların şoförləri büyük əf komissiyasının işinə qarışırlar. Bunların saxladığı 10 dənə arvaz saxlayırlar. Sözlərini də böyle ki, orada burada xaric. Məsələn, bunları bir adresinə qədər deyə bilərik. Bunları nəyinə saxlayırlar? O pulu hardan alırlar? Onlar o villaları hardan alırlar? O 600 minlik maşını hardan alırlar? Yaxşı, vergilər nazir, vergi. Bunları da soruşun da, gedin görək, Həsən Əliyev küçəsindəki villaların gəlin monitorunu keçirək. Varovuşdakilərə monitorunu keçirək. Görək, bu 5-10 milyonluq, 20 milyonluq villa kimindir? Sənindir, mənimdir. Biz acından ölən adamlar, kirədə qalan insanlardır. O vaxt biz Ermənistandan köçəndə bir erməni ilə bizim yerimizi dəyişmişik. Elə 4 otaqda evdə hamımız batıb qırılırıq, Xruşov gedir.